Xüsusiyyətlərin hər üçünün aid olduğu cümləni tələb edir. Baş cümlə qeyri-müəyyən şəxslidir. Budaq cümlədə baş cümləyə bağlayıcı sözlə bağlanmışdır. Birinci budaq, ikinci baş cümlə gəlib. Cavabımız elə bu variantdır. Haçan ki gəlmələrini istəmirdim, onda bizə təşrif buyururdular. Haçan ki burada bağlayıcı sözdür. Birinci budaq cümlə, ikinci baş cümlə işlənib və baş cümləmiz onda bizə təşrif buyururdular. Qeyri-müəyyən şəxsli cümlədir. Xəbəri üçüncü şəxsin cəmindədir və mübtədası yoxdur. Bu da aydın oldu ki, hamı bir-birindən xəbərsiz eyni yerdə olubdur. Burada baş və budaq cümlə bir-birinə ki bağlayıcısı vasitəsilə bağlanıb. Həmçinin burada birinci baş, ikinci budaq cümlə işlənib. Tərəflərdən heç biri də qeyri-müəyyən şəxsi cümlə deyil. Ovdan təzə gəlmişdi ki, qonşular həyətə toplaşdı. Yenə də baş və budaq cümlə bir-birinə ki bağlayıcısı vasitəsilə bağlanıb və tərəflərdən heç biri qeyri-müəyyən şəxsi cümlə deyil. Nə bilirsən, onu da elə. Burada da bağlayıcı sözlərin istifadə olunsa da, tərəflərdən heç biri qeyri-müəyyən şəxsi cümlə deyil. Ali təhsilli olsa da yenə də oxumaq istəyir. Burada isə budaq cümlə baş cümləyə sa plus dadə ədatı vasitəsilə bağlanmışdır, verilən tələblərə uyğun gəlmir.